Mən Emil İmanov, Nortmark ailəsinin qurucusu və rəhbəriyəm. Tekstil sektoru ilə ilk tanışlığım 2001-ci ildə və Türkiyədə oldu. Burada qazandığım iş bilimi, mənə verdiyi əminlik bu gün ölkəmizdə papaq istehsalını qurmağıma vəsilə oldu. Bu gün Nortmarkın əsas istiqaməti baş şəmələrdir, lakin gələcəkdə şərf və əl zəc istehsalını da düşünürük. Azərbaycan bu gün hər sahədə olduğu kimi, tekstil sektorunda da Çox cidallar atır. Bu sferanın daha da böyüməsi və güclənməsi biz isəsaslərın öhdəliyindədir. Bizim uğurumuzun əsas səbəbi keyfiyyətdir. Zaten baş üstünə qoyulan bir məhsulu xüsusi keyfiyyətlə hazırlanması Nortmarkın dəyişilməz prinsipidir. Çünki keyfiyyət olmayan yerdə Nortmarkdan, Nortmark olmayan yerdə isə keyfiyyətdən danışmaq olmaz.